Xahiş edirəm, gəl bu dəfə bazarlığı ayrı-ayrı seçək, dalaşmayaq seçim prosesində. Sonra ortaq qərar verərik. Olar, Görək uyğun olanı kim alacaq? lazım olanı alaq. Məncə kompot lazımdır. Evdə çay az qalmışdı, elə bunu da götürün. Yeməyin yanına turşu da qoyaq. Hə, yorulduq alışverişdə. Əli, bu nə? Alışveriş eləmişəm də qonaq gələcək axı. Qonağa cipsi verəcəyik. Nə olar ki? Sən nə götürmüsən ki? Bax, Hə, plov dəmləyəcəm. Yağ lazımdır, kompot lazımdır, turşu lazımdır. Hələ bir axırda da çay lazımdır. Çay dəmləyəcəksən saat olacaq 11. Ondan sonra futbol başlayacaq, çipsi lazımdır. Çipsinin yanında olmazsa olmaz Tesla. Özün sevirsən, onsuz da qonağa qalmayacaq. Daxildir deyə. Hoş beş lazımdır çayın böyründə. İndi bunlarla da kraksla da bitirəcəyik də, neyniyək ki? Də qonaq. Elə bil biraz çox oldu. Gəl mən deyənləri alaq. Sən deyənlərdən də məncə bu əla seçimdir. Bu qalsın. Qalanları da belə yəni sən Nə qalsın? bu qalsın. Hə, bunlar getdi. Pendiri xoşlamıram. Bu qalsın. Sənə bir söz deyim də, fevralın 3-nə qədər endirimdir, bunlar da qalsın. Onsuz da heç bir fərqi olmayacaq. 1-2 manatdır da. Nə olar? Gələn ay bu qədər də xərc oldu. Yaxşı, söz verirəm, yaxşı. Bu ay aldıq da. Aldıq.